Bugün Şuşa Türk dünyasının mədəniyyət paytaxtı 2023 ilinin rəsmi bağlanış mərasimi keçirilib. Mərasimdə Türksoy Media mükafatı təqdim olunub. Mükafatın təqdim edildiyi jurnalistlərdən biri də Esra Rengiz Azərbaycan proqramının müəllifi və aparıcısı Esra Gezginci olub. Azərbaycana həsr olunan proqramda paytaxt Bakıdan başlayan çəkiliş ölkənin digər bölgələrində davam etdirilib. Verilişin çəkilişi zamanı Qarabağa səfər təşkil olunub. Esra Gezginci verilişdə işğaldan azad olunan rayonlarımız haqqında da danışıb. Şuşanın nədən önəmli olması barədə NTV izləyicilərinə ətraflı məlumat verib.